Hamıya salam, mən Gülyəm Mexra, sevimli dət kanalıma xoş gəlmişsiniz. Mən bugün toyuqlu və südlü zərif bir, eyni zamanda da çox dadlı sup hazırlayacağım. Əgər maraqlıdırsa, bizimlə qalın. Bu dadlı sup üçün bizə lazım olacaq 1 kilo yarım toyuq əti və 300 milli 10%-lik slivki, yəni süd və zövqə görə bulyon. Zövqə görə duz, istiot, qızartmaq üçün yağ, duru yağ, bir dəstə göy, istədiyiniz göydən istifadə edə bilərsiniz. 3 ədəd balaca böyüklüyündə yer kökü, 3-4 ədəd sarımsaq, 3-4 ədəd dəfnə yarpağı, 2 ədəd soğan və 5-6 ədəd orta böyüklüyündə kartof. Bu supun dəqiq reseptini, yəni ərzaqların miqdarını videomun açıqlama hissəsində yazacağam. Bütün videolarımda yazıram. Əgər bilməsəniz, yadınızdan çıxsa, ora girib baxa bilərsiniz. İndi isə keçək supumuzun hazırlama qaydasına. Deməli, əziz izləyicilər, videom çox uzun olmasın deyə mən keçirtdim və gördüyünüz kimi əti xırda hissələrə böldüm və unutmayın üstünün dərisini qopartmağı. Və kartofu da kvadrat şəklində doğradım. Sonra soğanı da yer kökünə bu qaydada xırda-xırda doğradım. İndi isə ən birinci əti qızardacağam və ardınca da bunları əlavə edəcəyim. Deməli, supu pişirəcəyimiz qazana biraz duru yağ əlavə edirik. Və ilk öncə əti yaxşı-yaxşı qızardırıq. Əbədək ki, ağzını örtərək. Və ət biraz pörtlənib qızardıqdan sonra ardınca da doğradığımız yer kökünü və soğanı əlavə edirik. Və bir yerdə biraz da qızardırıq. Və zövqə görə biraz duz, qara istiot, və bulyon əlavə edirik. Deməli, əziz izləyicilər, hərəsinin arasında haradasa bir 3-4 dəqiqə fərq olmalıdır və dalbada hamısını qızardırıq. Qızardıqdan sonra doğradığımız kartofları əlavə edirik. Deməli, kartof da biraz pörtlənib qızartdıqdan sonra üzərinə qaynamış su tökürük. Deməli, nə qədər tökürük? Kartofun üzərinə çıxana qədər. Yəni, su kartofları içində olan ərzaqları örtməlidir. Və ağzını örtərək orta xodda bişiririk. Və hələlik kartoflar içəridə pişənə qədər biz kənarda bu supun süddən hazırlanan sosunu hazırlaya bilərik. Və 10%-lik slivkini tökürük balaca bir qazana. Qaynara düşənə qədər qazın üzərindən götürmürük. Və qaynara düşdükdən sonra altını söndürə bilərik. Yəni, bizim südümüz qaynar olmalıdır. Sonra isə gördüyünüz kimi bu sarımsaqdır. Üzərindən sarımsağı əzdim və xırda-xırda doğradım. İndi isə mən bunu supun üzərinə əlavə edəcəyim. Dəfnə yarpağı ilə bir yerdə. Artıq süd qaynadı, mən altını söndürdüm. İndi isə bu südü, yəni, bağışlayın, silifqanı tökəcəyim sosumuzun üzərinə. Yaxşı-yaxşı qarışdırdıqdan sonra indi isə göyləri xırda-xırda doğrayırıq, üzərinə əlavə edib. Qapağını örtüb, son 5 dəqiqədə qaynatdıqdan sonra qazın altını söndürə bilərik. Hmm.
Son 5 dəqiqədən sonra artıq soslu supumuz da hazırdır. Budur artıq bizim çox zərif və dadlı, ləzzətli, toyuqlu, soslu supumuz da hazırdır. Görkəmi belədir, dadı isə çox ləzzətlidir. Məncə yoxlamalısınız. İndi sizə göstərim yaxından necədir. İnanın ki, çox ləzzətlidir. Onu da qeyd edim ki, bu sup Rus mətbəxindəndir. Çox hazırlayın məncə, yoxlayın, ağız tamınız dəyişsin. Sarımsağın və sousun başqa bir dadı var, yəni çox başqa bir tam verir supumuza. Həm də bol-bol vitaminlidir. Əgər hazırlasanız, öz fikirlərinizi mənə yazarsınız, yəni bəyəndiniz, yoxsa bəyənmədiniz, ailəniz və yaxud uşaqlarınız bəyəndimi, aşağıda mənə yazmanı unutmayın. Əgər bu videonu bəyəndinizsə, kanalıma abunə də ola bilərsiniz. Qapım hər bir şey sizlərə açıqdır. Sağ olun, sağlıqla qalın, hazırlayan hər kəsə nuş olsun, yeni videolarımda görüşənə dək.